Mühterem Müslüman, Allah'ın en birinci təqvalımızı çağırıram. Allah subhanahu ta'ala bizi təmizliğe çağırır. Yani şəriyyətine fikir verseniz, Allah subhanahu ta'ala gönderdiği dinə. Ancaq təmizliği əmr edir. Və çirkinliyindən çekindirir. O şey ki çirkinliydi, çekindirir. O şey ki təmizliydi, təmizliği aparır. Onu deyib, əmr edir. Və dinimiz fikir versəz, həm daxili təmizliyidən danışır, həm zahiri təmizliyidən danışır. Ona görə bu dinə riayət edən adam təmiz olmalıdır. Sadəcə insanlar fərqlənir dərəcələr bu təmizlikdə. Bəzilər məsələn daxili təmizliyə fikir vermirlər. Zahiri təmizliyə fikir verirlər. Və bəzilər əksinə. Hər ikisi bir-birinə bağlıdır. Hər ikisi bir-birinə bağlıdır və dinimiz bizə deməli təmiz olmağa əmr edib. Ona görə təmiz insanlara peyğəmbərlik verib. Allah subhanahu taala peyğəmbərləri təmiz qəlblə, daxilən təmiz adamlar kimi vəsf edir. Və məsələn, xüsusən də İbrahim əleyhissalam barədə. İki yerdə Allah taala təmiz qəlbdən danışır Quran-ı Kərimdə. O da İbrahimlə bağlı. Və birinci ayda Allah subhanahu taala buyurur ki: "Yevmə lə yənfəu məlun və lə bənun." Yəni qiyamət günündən danışır Allah taala, o gün nə mal, nə övlad fayda verməyəcək. İllə mən ətəllaha bi qəlbin səlim. Bir dənə kim səlim qəlblə gəlsə, bir dənə o fayda verəcək. Deməli, və başqa ayda buyurur ki, başqa ayda Allah subhanahu taala buyurur ki, bu deməli Şuara surəsiydi 70, 87, 88, 89. Və həmçinin Saffat surəsində Allah subhanahu taala buyurur ki, İcə rabbahu bi qəlbin səlim. Yəni İbrahim əleyhissalam vəsf eləyir, deyir o səlim qəlblə gəldi, yəni təmiz. Və ümumiyyətlə səlim sin lam min. Bu təmizliyə dəlalət edir. Ərəblər çox vaxt təmizlikdən, arxançılıqdan danışanda ki, xüsusən kəlimələrdən fikir versəz, sin, lam, mim işlənir. Necə ki, məsələn, nə görsənmir, nə görsənmir, cin, mim, o kəlimələr ki, işlənir onda, əsasən, o kəlimələrdə görsən cinlə nun var. Məsələn, cin. Gözü görsənmir, ona görə bu şeydən alınıb bu kəlimə. Ona görə ərəblər məsələn, ananın bətnində olan uşağı deyirlər cənin. Görsən, cin, nun, var, cənin. Belə yaranıb deyil. Və həmçinin də səlim, sin, lam, min, əsasən o kəlimə, bu hərflər harda var, o təmizliyə dəlalət edən kəlimələrdir. Məsələn, salam. Məsələn, səlim, yəni sülh, Allah subhanətələ buyurur, əgər onlar, deməli, əgər onlarsa nə sülh istəsələr, onlara sülh verir, yəni onların sülhünə razılaş. Həmçinin bax, fikir versən, sin, lam, mim, necə Allah subhanətələ buyurur? Və in cənəhu lissəlmi. Fikir verirsən, əgər ondan səndən sülh istəsələr. Sin, lam, min, var. Fəcnəh ləhə. Ənfal surası 61-ci ayə. Və İslam babudur. Fikir verirsən, İslam sözündə də. Sin, lam, min. Təmizlik, sülh, paçılıq və s. Və Allah subhanahu taala bizdən əmr edib ki, ən birinci daxilən təmiz olur, sonra zahirən. Və İslam bu nə bilir? Çirkinliyi də əleyhinədir. Ona görə daxili çirkinlik ən birinci şirkdir. Şirk çünki adəsizlikdir, ədəbsizlikdir, zülümdir və s. Çünki necə? Hətta insan özünün xoşu gəlmir. Özünün xoşuna gəlməz. Sən birinə yaxşılıq eləyirsən, hər şey verirsən ona, məsələn, övlada. Baxırsan, sonra sənin üzrünü çevirir, deyir ki, sən kimsən?
Gel başkasının yanına. Sen hoşuna gelmez. Ses Allah her şeyi verir ve vermeyi de devam edeyim. Qoyub onu gelsen pirə, qəbirə deysən ki, mənə kömək elə, filan kəs. Onun yanında qeybət eləmirsən, onun yanında mahnıya qulaq asmırsan, pirin yanında. Özü elə aparsan ki, mələksən, səmadan düşmürsən. Amma çıxırsan bayrağa, heç nə. Ona görə fikir versən, əgər sənə xoşuna gəlmirsə, Allahın da xoşuna gəlmir. Əgər sən özüvə qarşı bunu zülüm hesab edirsən, əxlaqsızlıq, Allaha qarşı bu daha çoxdur. Ona görə ən böyük günah şirkdir. Çünki şirk ən böyük zülümdir və əxlaqsızlıqdır və s. Ona görə Allah Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allah elə Allah subhanahu taala sizin surətinizə və malınıza baxmır. Allah subhanahu taala baxır sizin qəlbinizə və əməlinizə. Müslim rivayət edir. Ona görə qardaşlar, insan çalışmalıdır, qəlbi səlim olsun. Yəni qəlbi səlim deyəndə, yəni necə qəlb? O qəlb ki, məsələn, şirkdən uzaqdır. O qəlb ki, Allah Taala'nın əmrlərini qəbul edir. Peyğəmbər sallallahu əleyhi və səlləm əmrlərini qəbul edir. Həmçinin qadağanların tam qəbul edir. Və həmçinin ki, o qəlb ki, ixlas var o qəlbdə. İxlas var. O qəlb ki, Allaha bağlıdır iradəsinə, sevgisinə, təvəkküllə, qorxusu ilə və ümidi ilə. Və həmçinin o qəlb səlimdir ki, Allah Taala'nın isim və sifətlərin necə var? Deməli, o cür qəbul edir. Lakin qəlbin bəlaları çoxdur, qardaşlar. Qəlbin bəlaları çoxdur və bununla danışmaqla kifayət olmaq, kifayət deyil, yəni çox çəkəcək. Məsələn, ən böyük bəlalarından biri həsəd. Paxıllıq. Ən böyük bəlalarındandır qəlbin. Qəlbi öldürür, qaraldır. Çünki günah qəlbə qara nöqtə gətirir. Savab isə qəlbə ağ nöqtə. Və həsəd də bəlalarındandır, qardaşlar. Qəlbi xəstəliyidir. Və maraqlı da nədir? Ən birinci günah həsəddir. Məhz həsəd olur. İnsanın yaradılışından. İblis nə üçün səcdə eləmədi? Həsəd paxıllıq elədi. Dedi, nə üçün Adəm, mən yox Adəm. Habillə Qabil nə üçün bir-birini öldürdü? Paxıllıqdan necə onun qurbanı qəbul oldu, mənim yox? Və ya məsələn Yusuf əleyhissalam qardaşları nə üçün onu atdılar? Həsəd, paxıllıq. Və belə misallar çoxdur qardaşlar. Allah subhanahu taala yahudiləri paxıllı kimi vəsf eləyir Quran-Kərimdə. Ona görə bu xəstəliklə mübarizə aparmaq qardaşlar. Təbii ki bunun səbəbləri var. Nə vaxt həsəd yaranır? İnsan o vaxt ki Allah subhanahu taala'dan qəflətdə olmaq. Ahirətdən qəflətdə olmaq. Əgər insan başa düşsə ki, öləcək, heç nə aparmayacaq onsuda. Hər şey qalacaq burada. O elə bir ki, həsədi azaldır. Həsədi azaldır, artıq paxıllıqdan insan çəkinir. Və həmçinin həsədi aparan səbəblərdən təkəbbürlük, özündən razılıq. Amma təvazükarlıq onun maricəsidir. Və həmçinin həsədi aparan əməllərdən Allah nə verib razı olmamaq. Allahdan narazı olmaq. Allah sənə nə verib, ondan razı ol yine. Əgər istəyirsən, qəlbimi müalicə eləyəsən. Amma o şey ki, həmişə narazısan, həmişə, yox, mən narazıyam, mən az gəlib, nəsə, o aparır, görürsən, səbəb olur paxıllığa və həsədə. Ümumiyyətlə, dinimiz necə ki, həsəd də qəlbin xəstəliyidir, qəlbin çirkinliyidir. Peyğəmbər sallallahu aleyhi ve sellem, ümumiyyətlə, şəriyyətimiz paxıllıqdan da, həsəddən də çəkindirib. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bir-birimizə qəzəblənməyin, bir-birimizə həsəd aparmayın. Və həmçinin əl-hədis. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem, bir kişi gəlir yanına, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu cənnət əhlindəndir. Bu cənnət əhlindəndir. Gəlir sahabələ soruşmağa ki, bu necə qovur ki, sağlığında cənnət əhlindən sayılır. Gəlib ondan soruşanda, sən nə əməl sahibisən? Dedi ki, mən heç nə belə bir şeyim yoxdur belə çox belə. Sadəcə mən hər qəlbimdə heç bir müsəlmanın qarşı Allah tutmaq, belə kin-kudurət yoxdur
Və həmçinin də heç bir müsəlmana Allah-u Teala kiməsə nəsə verib, ona qarşı paxıllığım yoxdur, həsədimdir. Fikirləsən, insan cənnətə nail olur. Sadəcə şəriət icazı verib, iki nəfərə həsəd aparmaq. İki nəfərə həsəd aparmaq. Birinci o adam ki, hansı ki gecə gündüz Allah yolunda xəcləyir, həsəd aparırsan ki, Allah-u Teala mənə də verir, mən də xəcləyim. İkincisi isə Quran-ı Kərim oxuyan qari. Məsələn, gecə gündüz oxuyur. Həsəd aparırsan ki, ya Rabbi, mənə də nəsib elə, mən də oxuyum gecə gündüz. Amma başqa cür olmaz, qardaşlar. Çünki İslam, Quran-ı Kərimə də fikir versək, Allah subhanahu teala, məsələn, möminlərin duası barədə deyir ki, وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلَّا لِلَّذ۪ينَ آمَنُوا Həşr surəsi 15-ci ayə. Və ona görə İbn-i Qeyyim öz müəlliminə həmişə danışır. İbn-i Qeyyimin kitablarını oxuyanda həmişə müəllimə misal çəkir İbn-i Teymiyyəni. Deyir ki, şeyx belə idi. Həmişə, yəni görsən ki, tələbənə müəllimin arasında münasibəti necə belə sıq idi. Necə İbn-i Qeyyim rahiməhullah müəllimindən istifadə edib. Və İbn-i Qeyyim deyir ki, rahiməhullah İbn-i Teymiyyə barədə deyir ki, onun kimi qəlbi təmiz, bağışlayan və heç bir ən gözəl xüsusiyyətli adam İbn-i Teymiyyə ki, mən görmədim. İbn-i Qeyyim deyir, rahiməhullah, öz müəllimi kimi. Və Allah subhanahu teala bizi eşidib faydalanlardan etsin, yadaşlar. Və çalışmaq lazımdır qəlbi əməllərə fikir vermək, təmizliyə gedmək. Həmçinin zahir əməllərdir, müsəlmandan iyi gəlməz. Yəni gələr, yaxşı iyi. Amma olunmaz müsəlmanın, məsələn, ayağından, üstündən pisək gəlsin. Ona görə, hətta ağzından, hətta o vaxt özünüz bilirsiniz ki, misvak dişləri təmiz olmağı və s. dilimiz zahirən də belə şeylərə, incəliklərə fikir verib və lakin daxilən daha çox fikir verib və nə qədər salih əməllər görsək, nə qədər ona aparan əməllər görsək, qəlbi təmizləyici Allahın izniyle, İnşallah Allah subhanahu teala bizi onlardan etsin. Allah müsəlmanlara kömək olsun. Əqulu əzə və əstəqfirullah li və ləkum. وَلِسَائِرِ الْمُسْلِمِينَ مِنْ كُلِّ ذَنْبٍ اسْتَغْفِرُوا إِنَّهُ هُوَ الْغَفُورُ الرَّحِيمُ